zaten yol keseler gördünüz atacak bu vagon altına. Sumqayıt şəhəri Yaşıldara yaşayış massivinin sakinləri etiraz aksiyası keçiriblər. Əhalinin etirazının səbəb isə ərazidən keçən Bakı-Sumqayıt sürət qatarının hərəkət etdiyi marşrut istiqamətində reyslərin iki tərəfdən də hasarlanmasıdır. Sakinlər deyir ki, əgər hasarlar çəkilərsə, onların yolu bağlanar və qarşı tərəfə keçmək üçün ən azı 5 kilometr piyada yol qət etməli olarlar. Valla o heç bir ölkədə, heç bir dövlətdə o şərait yoxdur. Nə marşrut var dinən xanım? Dinən xanım, nə marşrut var? Yəni xəstədir, neçə dəfə əməliyyat olmuşam. Birinci qrup oğlum 50-dir. Üsküvarı gələndə bir yer tapmıram. Deyirəm ki, dəmir yolun qırana qabağa adam göndərim. Biz burada yaşayırıq insanı. Burada yol çəksələr özümüz atacaq bu vaqon altına. Bu cəmatın deməyi odur ki, bu cəmatın tələbi odur ki, qardaş, bizim bu əyək yolumuz, əyəklə gedən gələn yolumuz bağlanmasın. Məcbur biz 5 kilometr gündə elə bir ki, fırlanaq. Ya bu tərəfdən, ya bu tərəfdən. Günə 5 kilometr əyəklə gedmək olmur. Maşın var, nə olsun ki? Maşının benzin də var. Bunun xəstəsi var. Tələb oldu ki, ancaq bir dənə bu dəmir yolu burada hazırlanacaq, hazırlansa, heç kim buradan keçə bilməyəcək. Məcburdur 5 kilometr keçirmək. 1 nəfər dövür, 2 nəfər dövür, görür nə qədər ahar olur. Lazım vaxtı vaxtında ödəyirik, şunu ödəyirik. Hər şeyi ödəyirik, hər şeydə bütün öz gücümüzü eləmişik. Xahiş edirəm ki, bizim bu uşaqları nəzərə alsınlar. Körpəmiz var, məktəbə gedir, xəstəmiz var, əlilimiz var. Bəs bunu fikirləşmirlər. Bu yolu çəkirsən, kəsirsən bu yolu, hasar edirsən. Bunun axırı nə olacaq? Mənim xəstə evimdə xəstəm var. Skora haradan gəlib girməlidir mənim evimə? Skora gedib skorunu götürüb gəlirik biz bura. Özümüz götürüb gəlirik. Bizi nəzərə alın, burada əhali az deyil. Sumqayıtın çoxundan bu yaşıl dərədə yaşayalım. Hamı öz gücünə yedin ki, bunu eləyir, sən heç bir mənim deyəmirsin. Hamı öz gücünə deyəmirsin. İşini görmürlər, xayiş edirəm. Artıq dərəcədən, elə olsun ki, bizim köpələrimiz məhkəmə gedəndə 5 kilometr, o tərəfə 5 kilometr. Niyə tuturlar ya, sən də elə deyə tuturlar. Cəhənnəmə tutsunlar, gora tutsunlar. Bu belə olmasa, səs səs sürət, danışırlar. Bir nəfər adım bir şeydə televizyonda xəbərlərdə verirlər ki milyonlar, milyardlar valyutalar gəlir çox gözəl, bəyərəm sütüldən xarici siyasətində rəhbərimizin daxili siyasətində amma o büdcədən çox yox müəyyən miqdarda maliyyə vəsaiti ayırsınlar bu boyda millətə şərait yaratsınlar. Bu xalqın, bu cəmadın, bu ananın, bu bacının, bu ülkədən bizim yolun çəkişinə etiraz elə bilirik. Olmalıdır bu da, amma bizə nə yol verirlər? Yolumuzu bağlamasınlar, yolumuzu əkdir. Blokadiyə sağlar, bu boyda həllir blokadiyə. Sən dedin, sözə mən inanmıram. Mən sən dünən ağzına nə çıxıb ona inanmıram. Başa düşkün, gel işinə mən. Buradan cümləli deşəbə tərəfə 3 kilometr yoldur. Biz də orada yaşayırıq. Deməli, dünən gəlmişdi bura, bizi bildirdilər ki, elə bir ki, olmayacaq. Orada nə tünel ilə keçid olacaq. İndi bu boyda uşaqlar, valideyn, nə bilim, hamısı, nəfər gəlsin, gündə uşaq məktəbə gedir. Bilməsə kim nədir, amma bu stansiyada 3 yerdən yer altı keçid olacaq. Biri buradan faktikadır, biri qabaqdan da buradan. Bir də priyez var ya, hansı marşrutlar üçün, onun yanından bəli. Üç yerdən buradan ki, yaratıcılar. Bir mənan şəkildə biz məşhurda yazıq, alazmon bahiləndirməsi. Yolu göstər bizə, göstər deyəm ki, bax burada... Sabah oranı söşə bilək də biz kişilərdə. Yerində gedən yerində... Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.